Bildirilib ki, mayın 15-də baş verən bu hücumda bina əldə qayırma bomba ilə hədəf alınıb. Saxlanan şəxslər qəsdən yandırmaqla insanların həyatını təhlükəyə atmaqda və irqi motivli hücumla əcnəbilərin əmlakına ziyan vurmaqda ittiham olunurlar. Yunan polisi İsraillərə məxsus sinagog və otelə hücumla bağlı həbs edilən 7 şübhəlidən 5-nin hələ də həbsdə olduğunu, digər ikisinin isə şərti azadlığa buraxıldığını və mühakimə olunmalarını gözlədiklərini bildirib.